YouTube kanalımıza abone olun. Daxili İşlər Nazirliyi meyxanaçı Cavid Babaşovun siyasi qafiyələrə görə həbs olunması ilə bağlı yayılan məlumatlara aydınlıq gətirib. Daxili İşlər Nazirliyi Mətbuat Xidmətinin KİV və İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi polis mayoru Elşad Acıyev bildirib ki, meyxanaçı Cavid Babaşovun siyasi qafiyələrə görə həbs olunması ilə bağlı yayılan iddialar yalandır, əsassızdır. Daha ətraflı xəbərdə.